اللهم صل على محمد وآل محمد. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين والحمد لله الذي على في تواضعه ودنا في تفرده وجل في سلطانه وعظم في أركانه فتر الخلائق بقدرته ونشر الرياح برحمته ووطد بالسخور ميدان أرضه ثم الصلاة والسلام على حبيبه وخيرته حافظ سره ومبلغ رسالاته سيدنا ونبينا أبي القاسم المصطفى محمد. اللهم صل على محمد وعلى محمد وجه الفرج وعلى آله الطيبين الطاهرين المنتجبين واللعن الدائم على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين. عن أمير المؤمنين علي بن أبي طالب عليه السلام قال: اتقوا الله بعد التقى وإن قال وجل بينك وبين الحرام سترا وإن راق. Hoş gördük hamımızı. Bu gözəl gün münasibətilə hamımızı, hər bir üzü tək-tək ürəkdən təbrik edirəm. Həm cümə günüdür, həm də zamanımızın imamı Həzrəti Məhdi Əccəlallah Teala Fərəcəl Şərifi keçən gecə mövlud münasibəti ilə tədbirimiz oldu, bayramımız oldu deyənə artıq o barədə söhbət eləməyəcəyik. Başqa bir mövzu haqqında inşallah, elə hardasa bu mövzunun da dünənki mövzuya bir bağlılığı var deyərdim ki, söhbət eləyək. Və söhbətə başlamazdan əvvəl istəyirəm bir sual meydana qoyaq və o sualın ətrafında inşallah söhbətimizi davam eləyək. Allahdan gizli deyil ki, hər bir bəndənin 14 məsumu peyğəmbərləri çıxmaq şərti ilə hər bir bəndənin bir xətası var. Hamının bir böyük, balaca, indi hər kəsən özü bilir, bir xətası, bir günahı, bir səhvi var. Aydın məsələdir. Və insan səhvi eləyir, çox zaman peşman olur, tövbə eləyir. Bu çox yaxşıdır ki, insan səhvi eləyəndən sonra ki, əvvələ çalışmalıdır eləməməyə, amma indi qul xətasız olmaz, ağa kərəmsiz, belə bir söz var. İnsan bir xətaya yol verdi, peşmançılıq hissi keçirmək çox gözəldir. Və bu haradasa tövbəyə atılan addımın ilk mərhələsidir, birinci addımdır. Tövbənin birinci mərhələsidir o peşmançılıq. Xülasə, peşman olduqdan sonra insan tövbə eləyir. Amma bəzən görürsən ki, çox təəssüflər olsun ki, insan tövbə eləyir o günahına görə, amma haradasa bir də görürsən, yenidən nə vaxtsa 3 günmü, 5 günmü, 5 ilmi, 10 ilmi, nə vaxtsa bir də görürsən ki, həmən tövbəsini sındırır, həmən günahını bir də yedir. Əleykum salam. Sual budur. Bəs biz nə edək ki, o tövbəni eləyəndən sonra, tövbə eləyəndən sonra o tövbəni sındırmayaq. Tövbəmizdə sabit qədəm olaq, tövbəmizdə payidar olaq, tövbəmizdə möhkəm olaq. Nə iş görək ki, hansı əməli yerinə yetirək ki, bunun yolu varmı, yoxmu ki, biz o tövbəni sındırmayaq. Elədiyimiz o səhvi bir də təkrar eləməyək. Və bu sual çox aktual bir sualdır. Əxlaq ustadları, böyük ustadlar hamısı ki, hər biri ki tövbə haqqında möizələr eləyiblər, kitablar yazıblar, səhifələr açıblar, hər biri tövbə haqqında söhbət eləyəndə bu sualı mütləq ortaya qoyurlar ki, bəzən insan tövbə eləyir, amma yenidən gəlir həmən günahı bir də təkrar eləyir. Nə eləmək olar ki, insan bu günahı bir də təkrar eləməsin? Buyururlar ki, tövbənin sındırmamaq üçün, tövbədə möhkəm olmaq üçün, bunun üçün bir neçə yollar var. Yollar çoxdur. Mən Allah qismət eləsə, bugün Allah tövfiq versə,
5-nə xidmətimizə tez-tez ərz eləyəcəm ki, vaxtınızı almayın. Əvvəla bunu deməliyəm ki, o kəslər ki, tövbə eləyir xoş o kəslərin halına. Niyə? Çünki Allah hər kəsə nəsib eləmir o tövbəni. Əgər sən, əgər mən tövbə eləyirəmsə, deməli Allah məndə səndə nəsə görüb ki, o tövbəni sənə qismət eləyib, mənə qismət eləyib, nəsib eləyib, məni yaxınlaşdırıb o tövbəyə, o qapını mənim üçün açıb, nəsə görüb ki, Allah səni çəkir özünə. Allah hər kəsə də tövbə qismət eləmir axı. İndi yaxşı tövbə eləməyə Allah tövfik verdi. Mən də tövbə elədim, gəldi yenə şeytan mənə aldatdı, bir də tövbəmi sındırdım. İndi neyiniyim? Nə iş görüm? Bunun yolu var? Əlbəttə ki, var. Tövbənin qoruyub saxlamaq üçün bir neçə yolu var ki, inşallah 5-nə xidmət üzə ərz eləyəcəm. Birincisi budur ki, insanı günah eləməyə sövq eləyən və bu çox mühüm məsələdir. İnsanı tövbəyə, insanı günaha sövq eləməyə, sövq eləyən amillərdən və səbəblərdən gərək insan uzaq dursun. O iş ki, səni təzdən günaha sövq eləyir, günaha dartır, insan gərək oradan uzaq olasın. Bir misal çəkək, misalla daha aydın olur. Elə bir ki, bir nəfər məsciddən uzaq, bizdən uzaq, bir narkotik dərmanların qəbul eləməyinə aludə olub. İndi Allah qismət eləyib, tərgidib, tövbə eləyib, bir də eləmir. Gəldi şeytan yenə vəsvəsə elədi. Və yaxud da ki, biri spirtli içki içməyə aludə olub, başa düşüb ki, səhvdir, peşman olub, tövbə eləyib. Amma gəldi yenə də şeytan öz işini görür, vəsvəsə eləyir. Buyururlar ki, belə olan hallarda bu insanlara tövsiyə olunan ilk iş, həm şəriyyətimiz bunu tövsiyə eləyir, həm bu günlərin elm, psixologiya elmi bunu tövsiyə eləyir ki, bu işi görün. İlk iş bu olmalıdır ki, səndə asıllıq yaradan və yaxud da o əməli elədiyin o günahlar ki var, o yerlərdən uzaq ol bir müddət, bəlkə də elə həmişə. Harda ki, o günahı eləmişdin, oralara getmə. Tərk etdiyin yerlərə getmə. O dövrlərdə ki, orada otururdun, ora getmə. O dostlarla ki, otururdun, o dostlardan uzaq ol yenə. Hətta buyururlar, həmən küçədən belə keçmə. O yerdə ki, məsələn, oturmuşdun, o yeməkxana mı deyim, o çayxana mı deyim, o ev mi deyim, o tim mi deyim, harada ki, bu işləri görürdün, hətta deyir, o küçədən belə keçmə. Birinci atılan addım budur ki, sən tövbəyi sındırmayasan. Ki, iradə bəzi insanların iradəsi zəifdir. Tövbə eləyir, bir də o günah eləyir. Tövbə eləyir, bir də o günah eləyir. O günahı eləməmək üçün ilk atılan addım sən bunların hamısından uzaq olmalısan. O dostlardan, o küçədən, o evdən, o çayxanadan, o nə bilim yeməkxanadan, harada eləmişsənsə bu günahı, o yerlərdən, o mühitdən, o abu havadan xeylə uzaq olmalısan. Xüsusilə də əgər bu günah səndə adət halın alıbsa, adəti tərk eləmək çox çətindir. Rəvayətdə hətta var ki, tərkül mutat, hər hansısa bir adəti, da burada fərqi yoxdur, ha, günahdır, günahdır, fərqi yoxdur. Tərkül mutat, adəti tərk eləmək, adəti tərk eləmək, kəl muciz, bir möcüzəyə bənziyir. Burada fərqi yoxdur, ha, günaha adət eləmsən, hər hansı bir adəti var, biri görsən çiyin atır. Adət eləyib çiyin atır. Biri görsən, nə bilim, gözün qaşını oynadır. Adət eləyib. Hərənin biri barmaqlarını sındırır. Hərənin bir adəti var da. Buyurur ki, rəvayətdə buyurur ki, adəti tərgitmək möcüzəyə bərabərdir. Yəni, o qədər çətinliyin bilir. İnsan ki, bir şeyə adət elədi, onu adəti rahat adət eləyə bilir. Amma rahat onu tərk eləyə bilmir. Onu tərk edə bilmir. Amma mümkündür. Amma mümkündür tərgitmək. Hardan deyirəm? Peyğəmbərin kəlamından. Əgər mümkün olmasaydı, Peyğəmbər buyurmazdı ki, əfdalül ibadə, qaləbətül adə. Ən böyük ibadətlərdən, ən fəzilətli ibadətlərdən biri də pis adətləri tərk eləməkdir, tərk etməkdir. Ondan sonra yaxşı adətləri adam adət eləyə də, pis adətlərə yox. Ən böyük ibadətlərdən biri pis adətləri tərk eləməkdir. Düzdür ki, bu pis adətləri tərk eləmək çox çətindir, amma mümkündür.
Bəs deməli, birinci yol ki, mən necə eləyim ki, tövbəmi sındırmayım, günah elədiyin həmən o yerlərdən, o dostlardan, o günah dolu bu havadan uzaq olmaq. Hətta Peyğəmbər Əkrəm buyurur ki, mən təbə, kim ki tövbə eləyib, amma tövbə eləyəndən sonra, ləm yuğayyir məclisəhu, amma o getdiyi məclisləri tərk eləməyib, dəyişməyib, yenə həmən məclisə gedir. Tövbə eləyib, düzdür ki, tövbə eləyəndən sonra günahı eləmir, amma yenə həmən yerə gedir, girirsə, Peyğəmbərin kəlamıdır. Mən təbə vəli ləm yuğayyir məclisəhu, kim ki, deyir ki, mən tövbə eləmişəm, amma günah məclisini dəyişməyibsə, ləm yuğayyir rufaqaəhu, hətta dostlarını yenə dəyişməyibsə, həmən dostlarla oturub durursa, Peyğəmbərə Əkrəm buyurur ki, bunun harası tövbə oldu ki? Eləmir, günahı eləmir, amma yenə gedir, girir ora. Amma yenə həmən dostlarla oturur, durur. Peyğəmbər deyir, bunun harası tövbə oldu ki? Bu tövbə deyir ki. Niyə? Çünki həmən yerlər, həmən abu hava, həmən məclis, həmən dostlar onu yenə təhrik eləyir. Onu yenə təhrik eləyirlər. Hətta onu dəvət eləməsələr də, özləri onun yanında eləyir. Axı, bu bir vaxtlar bunun adətkarı olub. Bu işlərə adət eləyib axı. Ona təklif eləməsələr də görür və psixoloji cəhətdən onda həvəs yaranır. Hətta təklif eləməsələr, hətta yanında o işi görməsələr də belə, o elədikləri yer ki, o günahı ki eləyib o yerdə, o dostlarla o günahları ki eləmişdi, psixologlar buyurur ki, nostalji hisslər ki var insanın şuur altında, zeyninin altında, onlar başlayır tərpənməyə. Onlarla eləyib axı bir vaxtlar. Hətta indi eləmirlər, elə belə oturublar. Amma yenə də o hisslər oyanır onda. Ona görə də buyururlar ki, Peyğəmbər buyurur ki, məclisə getmişdi, həmən o məclisləri dəyişməyibsə, həmən o dostları dəyişməyibsə, tövbə eləməyin bir faydası yoxdur. Əgər həqiqətən tövbə eləmək istəyirsənsə, gərək dostlarını dəyişəsən, gərək yolunu dəyişəsən, gərək o məclislərdən də dəyişəsən. Hətta təklikdə qalmaqdan belə çəkinməlidir o insan. Çünki günahın amillərində, günah şəraiti yaradan amillərdən də biri təklikdir. İnsan tək olanda zehninə müxtəlif fikirlər gəlir. Zehninə müxtəlif günah pis fikirlər gəlir. Düzdür ki, onu fikirləşmək özü günah deyir. Amma fikir onu aparıb günaha çıxardır hardasa. Ona görə də ilk atılan addım gərək həmən yerlərdən uzaq olasan, hətta dostlardan, hətta həmən o küçədən belə uzaq olasan. Bu birinci addım. İkinci addım buyururlar ki, əgər tövbəndə paydar olmaq istəyirsənsə, hər bir elədiyin pisliyin müqabilində bir yaxşı iş görgünə. Nə günah eləməmsən, nə günah eləməmsənsə, o günahın müqabilində mütləq bir xeyirxah əməli görgünə. Mütləq yaxşı bir iş görgünə ki, indi bir səhv eləmişəm, peşman olmuşam, tövbə eləmişəm, gərək bir-bir o pisliklərin müqabilini yaxşılıqla əvəz eləyəsən. Yaxşılıq eləyəsən. Bir salava zikr eləyin. Allahümme salli ala Muhammed və ali Muhammed. Hər bir günahın müqabilində əgər insan bir yaxşı iş görərsə, inanın ki, nəinki o təzdən sövq olmayacaq, təzdən o pis əmələ tərəf getməyəcək, hətta yaxşı əmələ adət eləyəcək. Adət eləyəcək ki, yaxşı işlər görsün. Təəssüflər olsun ki, bəzən görürsən, gəlirlər, bizə yaxınlaşırlar, bizə deyirlər. Bəzən görürsən, gəlirlər, elədikləri günahı etiraf eləyirlər. Bunu eləməyin, heç vaxt bu işi görməyin. Gəlib ki, məsələn, özünüz nə vaxtsa nəyi eləmişsə deməyin. Gəlib deyirlər ki, məsələn, filan işi görmüşük, o qədər bu işi görmüşük, daha məndən adam olan deyir, daha mən düzələsi deyirəm, daha bu iş mümkün olası deyir. Bu işləri eləməyin. Bu çox pis işdir. Bu, özü böyük günahdır. Bu işləri eləmək lazım deyil. Həzrət Əli Əleyhissalamın çox gözəl bir kəlamı var. Nəhcül Bəlağa kitabında qeyd olunub 242-ci xütbədə. Hikmətlərdə. Bilirsiniz də, Nəhcül Bəlağa xütbələrdir, məktublardır, hikmətlərdir. 242-ci hikmətdə, mən Azərbaycan dilində tərcüməsinə baxdım, 234-cü hikmətdə idi. 234-cü hikmətdə. Çox gözəl bir kəlam buyurur Həzrət Əli Əleyhissalam. Buyurur ki, İttəqullaha bədə tuqa və in qal. Xütbənin əvvəlində də əgər fikir verdinizsə, bunu oxuduq. Vəcəl bəynəkə və bəynəl xələm sitran və in raq. Həzrət Əli Əleyhissalam buyurur ki, Allahdan müəyyən şəkildə qorx, hətta az da olsa belə, Allahdan qorx.
Bu xütbə görünür ki, bu hikmət görünür ki, Həzrət Əleyhissalam o kəslərə deyir ki, təzə Allaha tərəf dönüblər, yenicə tövbə eləyiblər. Yeni tövbə eləyənlərə aiddir bu söz, Həzrət Əleyhissalam bu söz deyir. Allahdan müəyyən şəkildə də olsa qorx, hətta az da da olsa belə, və in qəl, az da olsa belə qorx ki, çox gözəldir bu kəlam. Yəni, o şəxs ki, təzə tövbə eləyib, da ona demir ki, bir gecənin içində sən Salmanı Fars ol ginən, bir gecənin içində sən Əbu Zər ol ginən, bir gecənin içində sən, məsələn, Ayətullah Bəhçət ol ginən. Heç kim onu demir ki, bir gecənin içində mümkün deyil. İkinci buyurur ki, özünlə Allah arasında bir az da olsa, nazik də olsa bir pərdə saxla ginən. Vəcəl bəynəkə və bəynəllah öz aronan Allahın arasında sitrən bir pərdə saxla. Və in rəbbə hətta nazik olsa da belə. Nəhcül Bəlağa kitabına şərh yazan böyük alimlərdən biri, mərhum Ayətullah Məhəmməd Cavad Muğniyə deyir ki, Həzrət Əleyhissalamın bu kəlamı yeni tövbə eləyənlərə aiddir. Da onlar ki, da məsələn iman əhlidir, filandır, onlara deməyəsən ki, az da olsa tövbə, az da olsa məsələn Allahla öz aranda pərdə saxla, az da olsa Allahdan qorx. Yox, onlar ki, hələ təzə tövbə eləyiblər. Yəni, Həzrət Əleyhissalam bunu demək istəyir ki, öz arxonca bütün körpüləri uçurtma. Arxanca gələn bütün körpüləri dağıtma. O günahı eləyəndə heç olmasa arxanda bir yer qoy ginən, bir körpü qoy ginən. Yazırlar ki, bir nəfər, bir xanım gəlir Peyğəmbər Əkrəmin yanına ki, ya Rasulallah, mən filan, filan, filan günahları eləmişəm. Deyir hansı günahları eləmişəm. Mən də burada demirəm. Üç günah sayır, üç kəbirə günahlardan sayır. Peyğəmbərə deyir ki, mən filan, filan, filan günahları eləmişəm. Ya Rasulallah, Allah məni bağışlayacaqmı? Mən neyniyim ki, Allah məni bağışlasın? Peyğəmbər Əkrəm ona birsüz yol göstərməmişdən qabaq nə deyir? Həmən o körpünü misal gətmək istəyirəm. Peyğəmbər buyur ki, "Zənantu annəkə tərəqta salatəs əsr." Mən cuman eləyirəm ki, sən namazları bu tərk eləmisən deyənə, ələ xüsusdə əsr namazına diqqət eləmədiyin üçün bu günahlara mürtəkib olmuşsan. Yəni, arxonca gələn bütün körpüləri dağıtmışsan. Günah eləmsən, namazı da tərk eləmsən. Heç olmasan, namazı bir körpü kimi saxlayaydın. Çünki namaz insanı bütün pisliklərdən çəkindirir. Hətta sən bu anda pis iş görürsənsə, namaz səni bir vaxt o pislikdən çəkindirib qaytaracaq. Peyğəmbərə gəlib deyirlər ki, filan cavan Mədinədə filan işlərlə məşğuldur. Peyğəmbər ilk sualı olur, deyin görüm namaz qılırmı? Deyirlər, bəli, ya Rasulullah. Peyğəmbər deyir, onda qorxmayın, o qayıdacaq. Onu yola qaytarmaq rahatdır. Çünki namaz özü onu gətirəcək yola. Bəs deməli, tövbəni sındırmaq istəmirsənsə, tövbəndə möhkəm olmaq istəyirsənsə, birinci işin günah elədiyin həmin o yerlərdən uzaq olmalısan, uzaq durmalısan, dostlardan, tanışlardan filan. İkinci, elədiyin hər bir günahın müqabilində onun bir yaxşılıqla əvəz eləməlisən. Bu iki. Üçüncü yol budur ki, və çox mühüm bir məsələdir, ustadlar buna təkid edirlər. Üçüncü yol budur ki, əgər istəyirsən tövbəndə möhkəm olasan, çoxlu möizəyə qulaq asın, çoxlu möizəyə qulaq asın. Elə bir dəfə, iki dəfə, həftədə bir dəfə cüməyə gəlməklə yox. Adi ildə bir dəfə haradasa nəsə kiminsə bir möizəsinin sidisini qoyub qulaq asmaqla yox. Çoxlu möizəyə qulaq asın. İnanın ki, insanın ruhunu təzəliyir möizə. İnsanın ruhunu təzəliyir. Bütün əxlaq ustadları bu məsələyə çox təkid edirlər ki, çoxlu möizə dinləyin. Çünki nəsihət dinləməyin böyük təsiri var. Nəsihət dinləməyin böyük təsiri var. Mütləq özünüzə bir əxlaq ustadı seçməlisiniz. Mütləq. Bu vacibdir. Hər bir kəsin əxlaq ustadı olmalıdır. Hər bir kəsin əxlaq ustadı olmalıdır. Kim ki deyir ki, mən özüm bilirəm, mən özüm yolun tutub gedə bilərəm, mən özüm bacararam, mən özüm Quran oxuyub başa düşürəm, mənə heç kim lazım deyil. İnanın ki, o yanlışdır. O bir gün azacaq, mütləqdir ki, azacaq. Necə ola bilər ki, insan hər bir elm üçün, hər bir sənəti, peşəni, elmi öyrənmək üçün bir müəllimə, bir ustada, bir ustaya ehtiyacı var. Biri gedir, məsələn, maşının elektrikliyini öyrənir, elə öz başından öyrənir, kiminsə yanında durur öyrənir da. Biri gedir, riyazət elmini öyrənir, öz-özündən öyrənmək ki, mütləq bir müəllim tutmalıdır. Necə ola bilir, bunlara müəllim lazımdır, amma təlim-tərbiyədə, mənəvi elmlərdə heç bir ustada, heç bir əxlaq ustadına sənin ehtiyacın olmasın, mümkündür. Mümkün olası bir şeydir. Mən bir
alimin adını çəkim, hamımız bu alimi bəlkə də adını eşitmişsiniz. Çox böyük alimlərdəndir, Şeyxə Ənsari. Bəlkə də eşitmişsiniz, kitablarını oxumuşsunuz, nə bilim, adını eşitmişsiniz, xütbələrdən, möcüzələrdən də olsa adını eşitmişsiniz. Şeyx Ənsari çox əzəmətli mərcəyi təqlidlərdən olub. Böyük ayətullah, böyük mərcəyi təqlid. Əsrinin, zamanəsinin çox böyük mərcəsi olub. Şeyxə Ənsari. Həftə ərzində 5 gün, 6 gün üsul-ü fiqdən dərs deyərdi. Üsul və fiq dərsi deyərdi Şeyxə Ənsari. Böyük-böyük alimlər onun dərsində gəlib iştirak edirdilər. Şeyx Ənsarinin dərsində. O cümlədən Seyyid Əli Şüştəri adlı çox böyük əxlaq ustadı gəlirdi Şeyx Ənsarinin usul və fiqh dərsində iştirak edirdi. Həftədə 5 dəfə, 6 dəfə həmən bu əxlaq ustadı Seyyid Əli Şüştəri gəlirdi Şeyx Ənsarinin dərsində otururdu. Həftənin sonunda isə həmən o Şeyxi Ənsari gəlirdi Seyyid Əli Şüştərinin əxlaq dərsində otururdu. Şeyx Ənsari gəlirdi, otururdu əxlaq dərsində. Bugünlərim mən deyirəm ki, mənim ehtiyacım yoxdur. Mən özüm hər şeyi bacararam. Mən özüm bilirəm hər şeyi. Yox, qardaş, mümkün deyil. Mütləq əxlaq ustadı olmalıdır. Mütləq insan gərək möcüzə dinləməlidir. Bir həftə o bunun şagirdi oldu, bir gündə Şeyx Ənsari onun şagirdi olurdu. Bu cür məclislər, bu cümələr, bu möizələr, mövludlar, əzadarlıqlar, bunlardan mütləq iştirak eləmək lazımdır. Onlar ki, gəlmir ha, iştirak eləmir ha, hamısı yolunu azırlar. Sonra yollarını azırlar. Elə bir namazdan iş düzəlmir. Mütləq bu məclislərdə iştirak eləmək lazımdır. Peyğəmbər səhabəsi olan Əbdullah ibn Məsud nəql edir ki, Əbdullah ibn Məsud Peyğəmbərin ən yaxın səhabələrindən idi, böyük səhabələrdən olub. Əbdullah ibn Məsud deyir ki, Peyğəmbər məni tez-tez yanına çağırırdı. Peyğəmbər ha, Əbdullah ibn Məsudu. Deyirdi ki, ya Əbdullah ibn Məsud, mənə Quran oxu, mən qulaq asım. Görün kimdir? Peyğəmbər. Quran oxu, mən qulaq asım. O Quranı ki, Peyğəmbərin elə qəlbinə nazil olub. Əbdullah ibn Məsud deyir ki, elə həmən o sözü deyir ki, ya Rəsulallah, mən sizə nə Quran oxuyayım? Canlı Quran siz özünüzsünüz. Natiq-i Quran siz özünüzsüz, Quranın qabı sizsüz, Quran sizə nazil olub, mən sizə nə Quran oxuyayım? Peyğəmbər buyururdu ki, ey Məsudun oğlu Əbdullah, dinləməkdə başqa bir təsir var. Biri var oxumaq, biri var dinləmək. Oxumaq başqa, dinləmək başqa. Dinləməkdə tam başqa bir təsir var. Deyə elə ki, mən başlayırdım Quranı tilavət eləmək, ayələri oxuyurdum, Peyğəmbər uşaq kimi ağlayırdı. Ayələri eşitdikcə ağlayırdı. Hansı ayələr, həmən ayələr ki, Peyğəmbərin özünün qəlbinə nazib olmuşdu. Əxlaqı dinləmək, möcüzəyə qulaq asmağın təsiri tam başqadır. İnsan ki, bir xəta edib sonra da peşmançılıq hissi keçirə, tövbə eləyə, gərək onun o tövbəsini qorumaq üçün daim möcüzələrə qulaq asa. Daim. Allaha şükür ki, indi daha 21-ci əsrdir, internet əsridir. Bir-birimizə o boş-boş şeyləri göndərməkdənsə, hazır bir-birimizə, görün nə qədər böyük alimlərimizin, dahi alimlərimizin, gözəl ustadlarımızın möcüzələri, nitqləri, danışıqları internetdə doludur. Bunun qabağını almaqdansa bunu paylaşmaq lazımdır. Bir-birimizə paylaşaq ki, hərəsindən bir şey götürək. Hər alimin dediyindən bir şey öyrənək. Mütləq bunu eləmək lazımdır. Bu da üçüncü yol. Dördüncü yol da budur ki, insan əgər, bunu dünən axşam da xidmətimizdə ərz elədik, tədbirimizdə, İnsan əgər yadına salsa ki, yadında olsa ki və bunu dərk eləsə ki, mənim hər bir əməlimi izləyən var, hər bir əməlimin şahidi var, mənə nəzarət eləyən var, o insan təzdən o günahını pozmaz. Əməllərimizin nə qədər şahidi var? İla maşallah, hər bir əməlimizin nə qədər desən şahidi var, başda Allah da var. Elə birinci Allah, Peyğəmbər, imamlar, yer, göy, zaman, məkan, bədən üzvlərimiz, mələklər, görün nə qədər şahidlərimiz var. Biz elə bilirik, bizi heç kim görmədi. Gör nə qədər bizim şahidimiz var. Bəzən biz gündəlik həyatımızda bəzi işləri görürük, günah deyir, heç məsələn günah deyir. Amma onu cəmiyyət içində eləmirik ki, ayıbdır. Cəmiyyətin qınağına səbəb olaram. Günah deyir, amma cəmiyyət buna ayıbdır deməsin deyənə,
cəmiyyətdə o tutduğu mövqeyini itirməsin deyənə, o hörmətdən düşməsin deyənə bəzi işləri cəmiyyətin arasında görmür. Məsələn, elə bir ki, hamımızın Allah'a şükür, Allah hamıya evlat nəsib edəsin, bir körpə uşaq, evində körpə uşaq var, evdə onu min cürə oxşayırsan, oynadırsan, atırsan, tutursan, indi gəlim onu mən durum axsaqqalların yanında başlayayım atıb tutub oynatmağa. Adama nə deyərlər? Günah deyir ki, amma cəmiyyətdə olan mövqeyimə görə onu eləmirəm ki, ayıbdır, məni görürlər axı, gülərlər axı mənə. Bəs necə olarsan onu görürsən, amma bilmirsən ki, səni daim Allah müşahidə edir, Peyğəmbər daim səni müşahidə edir, imamlar səni müşahidə edir, mələklər səni müşahidə edir, zaman özü müşahidə edir, yer hansı ki günahı harda eləyirsən, o yer səni müşahidə edir, şəhadət verəcək, bədən üzvlərinin hamısı sənə şəhadət verəcək, bəs necə bunları görə bilmirsən? Mən bu sözü dəfələrlə demişəm, yenə də təkrar edirəm. Bəzən biz 2 yaşlı uşağın yanında pis bir iş görmürük ki, ayıbdır. Amma Allahın yanında o işi görürük. Deməli, mən o 2 yaşlı uşağı Allahdan üstün bilirəm. Əstəğfurullah. Onun yanında eləmirəm, amma Allah ki, məni görür və özü də bilirəm də ki, Allah daim bizi görür, daim nəzarət altında deyək, yenə də eləyirik. Quran surəsində dünən axşam da dedim, bu gün yenə təkrar edirəm. Tövbə surəsinin 105-ci ayəsində Allah nə buyurur? Və quli əməlu fəsəyərəllahu əməlukum və rəsuluhu vəl-müminun. Ey müminlər, ay cəmaat, bilin ki, nə inirsiniz eləyin, Allah sizi görür. Peyğəmbəri görür və müminlər görür. Yəni, məsum imamlar sizi görürlər. Bu da 4-cü yol. 5-ci yolu da, 5-ci İstiqamətdə inşallah xidmət üzrə ərz edeyim, sizə Allaha tapşırım. 5-ci yol isə budur ki, insan əgər fikirləşsə ki, diqqət edin, bu çox mühümdür, elə hamısı mühümdür. İnsan əgər fikirləşsə ki, mən nə ilə günah eləyirəm? Nə ilə günah eləyirəm? Hansı vasitə ilə mən günah eləyirəm? Əgər Allah mənə bu nimətləri əta eləyibsə, yaxşı iş üçün istifadə eləmək üçün bunu mənə əta eləyibsə, əl, əyaq, göz, qulaq, dil, bunlar hamısı vasitələrdir, günahı eləməyə vasitələrdir. Allah bunu mənə əta eləyib ki, yaxşı işdə bunu sərf eləyim. Mən baxıb bilməliyəm ki, mən görməliyəm ki, Allahın mənə verdiyi bu nimətləri ki, Allah mənə yaxşı üçün nimət verib bunu, mən günahı həmən o vasitələrlə eləyirəm ki, Allah bunu mənə nimət kimi əta eləyib. Bəs insafdandı mı ki, Allahın mənə verdiyi bu nimətləri Allahın özünün əleyhinə eləyim? Çünki günah eləyəndə Allahın əleyhinə çıxmaq deməkdir. Çünki Allah sənə əgər buna icazə vermirsə, onu eləyirsənsə, Allahın əleyhinə çıxmaqdır. Bəs insafdır mı ki, Allahın mənə verdiyi bu nemətləri Allahın əleyhinə görüm? İmam Baqir əleyhissalamdan çox gözəl bir kəlam var. Buyurur ki, Mə əradəllah minən nas illə xislətəyn. Allah bizdən 2 şey istəyir. Allah bizdən cəmi 2 şey istəyir. Çox, çox da böyük bir şey istəmir. Bir, Allah ki, sənə bu neymətləri verir, Allah istəyir ki, sən o neymətləri etiraf eləyəsən, iqrar eləyəsən ki, Allah, bu neymətləri sən mənə vermisən. Deyir, belə elə gələn ki, Allah neymətləri artırsın. Çətin deyir ki. İkinci, elədiyin günahlar ki var, Allah istəyir ki, sən o günahları Allaha etiraf eləyəsən ki, Allah o günahları azaltsın. Neymətləri etiraf elə çoxaltsın, günahları o Allaha etiraf elə azaltsın, yəni bağışlasın. Elə ki, şeytan gəldi səni vəsvəsə elədi, filan günahı səni sövq elədi, tez yadva sal ki, həmən o günahı ki, eləmək istəyirəm, o günahın nəyin vasitəsindən eləyəcəm, nə ilə istəyirsən o günahı eləmək, nə ilə eləyirsən elə bir ki, Allahın səni verdiyi neymətlə eləyəcəksən. Biri elə bir ki, spirtli içki içir, spirtli içkiyə adət eləyib, şeytan gəlib, tövbə eləyib, şeytan gəlib bir də vəsvəsə eləyir ki, gəl bir deyir, heç nə olmaz, 5 qramdan nə bir şey olan teydir. Bu adam düşünməlidir ki, bu içki ki Allah, bu içki ki var, Allahın mənə verdiyi o dillə, o ağızla, o boğazla mən onu içəcəm. Hansı ki, elə insanlar var ki, bir qurtum su içməyin həsrətindədirlər. Yəni, Allah o neyməti ondan alıb. Elə bir xəstəlik var ki, MND xəstəliyi deyirlər ona. Allah uzaq eləsin.
emindi xəstəliyi deyirlər ona. Bu insanlar ağız vasitəsi ilə, ağız yolu ilə heç bir qida qəbul edə bilmirlər. Bilirsiniz, bir qidanı qəbul eləmək üçün, bir damla suyu udmaq üçün Allah o boyda yerdə nə qədər orqanlar sənin ixtiyarına verib, nələr hamısı əl-ələ verirlər ki, sən o bir qurtum suyu içəsən, bircə qurtum suyu keçirdəsən boğazından. Ağzın suyu ki var, bunu bir dəfə demişəm sizə, o ağzın suyu əgər ağızda olmasa, bilirsiniz, nə fəlakət baş verər, insan necə olar? O suyu udmaq üçün, o tikanı udmaq üçün Allah səndə burada nə qədər orqanlar qoyub ki, onu sən rahat gör, nə qədər neymətlər verib. İndi rəvadı mı ki, sən ondan günah, nəcis içəsən? Rəvadı. Elə adamlar var ki, mən şəxsən tanıyıram. Onların mədəsini burdan deşirlər, şlanq salırlar. Çünki həmən o dediyim, o xəstəlik ki var, MND xəstəliyi. O MND xəstəlikləri tutulduğu üçün o ağızdan qida ala bilmirlər. Onlar burdan şlaqla deşiblər və oradan qidanı tökürlər. Təsəvvür eləyin, nə dad bilmir, nə ləzzət bilmir, nə tam bilmir, nə isti soyuq bilmir, nə acı turş bilmir, nə şirinlik bilmir. Heç bir hamısı onlar ağızdadır axı. Hamısı ağızdadır. Oradan tökür qidanı, yaxşı həzm olunmur, diri-diri gedir, görür nə haldadır. Rəvadı mı ki, bəs Allahın mənə verdiyi bu neymətləri mən pis yola sərf edeyim? Mən bir söz də deyim, bir xəstə var idi, Allah rəhmət eləsin, rəhmətə getdi. Cavan oğlan idi. Dializ xəstəliyi, o, yəni böyrəkləri işləmirdi, onu tez-tez dializə gedirdi. Deyərdim ki, bəlkə də hər gün artıq dializə gedirdi. Elə bir vəziyyətə çatmışdı ki, hər gün dializə gedirdi. O bir dəfə bizə, bilirsiniz nə dedi, mən çox-çox üzr istəyirəm bu sözümə. Deyir ki, sizi ki, o bir dəqiqəlik, iki dəqiqəlik gördüyünüz iş var ha, inanın ki, mən ona saatlarla vaxt itirirəm. Böyrək məsələsi də bildiniz nə edirəm. Sizin o iki dəqiqəlik, üç dəqiqəlik gördüyünüz işə, mən iki saat, üç saat vaxt sərf edirəm ki, o işi görə bilim. Yəni, qədrim bilin. Rəvadım ki, indi Allahın mənə verdiyi bu neymətləri mən sərf edeyim. Hamısın günaha. Deməli, nə eləyək ki, tövbəmizi sındırmayaq? Bir, günah elədiyin həmin məkandan, həmin dostlardan uzaq ol. İki, elədiyin hər bir günahın müqabilində onu yaxşılıqla əvəz elə. Üç, çoxlu möizələrə qulaq as. Dörd, daim xatırlayın ki, mənim hər bir əməlimi izləyən var. Beş, insan fikirləşməlidir ki, mən bu günahı Allahın mənə verdiyi nemətlərlə yerini